Ölkədə heyvandarlığın inkişafı istiqamətində yem bazasının formalaşdırılması ən vacib işlərdəndir. Bu planda Göygöl rayonunda yerləşən Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda da yem üçün qarğıdalı əkin aparılıb ki, bu il sahədən yüksək məhsuldarlıq götürülməsi gözlənilir. İnstitutun yardımcı təsərrüfatında əkilən qarğıdalı 1 hektar ərazidə becərilir. Yüksək məhsuldar olan AGM 1680 sortunun səpildiyi silosluq qarğıdalı hazırda süd yetişmə fazasındadır. 5-ci suvarması demək olar ki, başa çatan bitkinin yaxın günlərdə biçinə aparılacaq. İqtisadi cəhətdən səmərəli olan, yəni yem kimi həm dəni, həm də yaşıl kütləsi istifadə edilən bu susevən bitkidən Göygöllü fermer Niyaz Abbasov cari il ürəkaçan məhsul götürəcəyini düşünür. Qarğıdal bitkisinin tərkibinin zəngin olması, onun heyvandarlıqda yem bazasının tərkimləşməsində, eyni zamanda müxtəlif adda məhsulların hazırlanmasında əmimdə yerlərdən birini tutur. Qarğıdal bitkisi qərb bölgəsinə, yəni ölkəmizin qərb bölgəsinə xas olan bir bitkidir və bunu proqnozlaşdırmışıq ki, 60 sentinərə qədər dən məhsul götürmək, 600-650 sentinərə qədər yaşıl kütlə götürmək. Dünya praktikasında ərzaq və texniki məqsəd üçün də əkilsə də, qarğıdalı ən çox heyvandarlıq və quşçuluq sahəsində yem rolunu oynayır. Bu bitkinin tərkibindəki maddələr zəngin olduğuna görə, qarşıdakı illərdə əkin sahələrinin genişləndirilməsi planlaşdırılır. Tərkibində bunun 72% nişasta var, 8%-ə qədər yağ, 12%-ə qədər zülal var. Ona görə də bu istər sənayədə, istərsə də ərzaq kimi, istərsə də yem kimi çox gözəl. Yəni bunu biz fikirləşmişik ki, gələcəkdə bunun əkin sahələrini böyüdək, genişləndirək. Çünki biz burada bunu bir neçə illərdir sınaq əkinə apardıq. Bu günlər müvəffəq olduq ki, biz dəyən məhsul almaq olar. Təbii ki, hava şəraitindən və digər ətraf mühit amillərinin təsirindən qarğıdalda bir çox xəstəliklər də əmələ gəlir. Eləcə də müxtəlif zərərvericilər bitkinin inkişaf etməsinə əngəl olur. Bunlarla bağlı da qabaqlayıcı tədbirlər həyata keçirilir ki, məhsuldarlıq aşağı düşməsin. Qarğıdalda əsasən füzarioz xəstəliyi var, qovlu sürmə xəstəliyi var, toz sürmə xəstəliyi var. Eyni zamanda qarğıdalın zərərvericilərindən gövdə kəpənəyidir, çəmən kəpənəyidir. Müxtəlif deməli sofqalardır ki, payızlıq əkin sofqalardır ki, hansı ki qarğıdalıya ciddi zərər vurur. Buna görə də biz qabaqlayıcı profilaktik tədbirlər olaraq biz superkor hektara 300 qramla, 1 hektarın norması 300 qramla 2 dəfə çiləmə 10 gün müddətində ara verməklə aparmışıq. Superkor pestisidi qarğıdalının zərərvericiləri üçün çox gözəl effekt almışıq. Alaqlara isə wet chillerdən istifadə etmişik 10 gün müddət ara məsafəsinə və çox gördüyümüz kimi yaxşı nəticə əldə etmişik. Bu il Göygöl rayonunda ümumilikdə 306 hektar ərazidə qarğıdalı əkin aparılıb ki, bitki 38 hektarda ərzaq, 268 hektarda isə yem tədarükü üçün nəzərdə tutulub. Orxan Cəfərzadə, Seymur Əliyev, Göygöl.